Salam, dəyərli Sən TV izləciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasət bloqer Orxan Ağayev dəyər. Özümü burdan tuturam müxalifət liderlərinə, hansı ki, Azərbaycanda demokratiya qurmaq istəyirlər. Bilirsiniz ki, 25 sentyabr, yəni dünən 14:00-da Ağır cinayətlər məhkəməsində Elvin İsayevin məhkəməsi idi. Niyə görə Elvin İsayəvə dəstək vermirsiniz, müxalifət liderləri? Axı Elvin İsayəv də Əliyevlərin günləri əsirliyindədir. Və siz də deyirsiniz ki, İlham Əliyev rejimi xaiyəndir və bizim düşmənimizdir. Bügünləri bu düşmənə qarşı əgər siz də savaşırsınızsa, Elvin İsayəv, eləcə də siyasi məhbuslarımız 200-ə gəlib çatıb artıq. Niyə görə Siyasət məhbusları kateqoriya ayırırsınız. Bu bir partiyanındır, bu bir partiyanındır, bu bir partiyanındır. Xahiş edirəm ki, müxalifətçilər, liderlər bu məsələyə laqeyt yanaşmayın. Bax, sonra demin ki, ay bizə demədilər, biz bilmədik. Mən yenə də deməli qaydıram. Əlbədin isə məsələsində. Bilirsiniz ki, Əlbədin İsayev həm müxalifəti tənqid edib, həm də iqtidarı tənqid edib. Müxalifəti ona görə tənqid edib ki, müxalifətin <coughs> liderləri hərəkətə keçmirdi o zamanlar. İndi də hərəkət yoxdur. Nə vaxt da Azərbaycanda mitinqlər, yəni mitinqlər olmur. Artıq 1 ildən artıqdır da. Axırıncı mitinq e, deməli 19 oktyabrda olub, səhv etmirəm. Oşo 1 il olacaq. Yaxşı. Bəs sizi deyəndə deyirsiniz ki, bizi tənqid eləyirlər, Əliyevlərin əlinə su töküllürlər. Bəs sizin ney niyə? Bəs nə deyəy sizə? Sizi öpəy, gözümüzün üstünəmi qoyaq? Hə? 200-ə yaxın siyasi məhbuslarımız, Elvin İsaevi də daxil siyasi məhbusların cərgəsinə salmırsınız. Bu nə deməkdir? Hə? Elvin İsaevin başım çıxmadı. Bu kimisə söyüb deyirlər. Elvin İsayov kimi söyüb, harda söyüb? Qətən bir göstərəndə o videonu ki, Elvin İsayov kimi söyüb. Bu günləri həqiqətən də çox acınacaqlı bir vəziyyətdəyik. Bu günləri Elvin İsayovə dəstək vermək istəmirsiniz? Bu günləri insanların çoxsunu zombiləşdirmisiniz amma gezitese o insanlar aylacaq. Mən Elvinin məhkəməsinə gələn, kö, ö, deməli Rəngəranından uzaq yoldan gələn insanların qarşısında baş əyirəm. Onlara təşəkkürümü bildirirəm. Bakıdan kim gəlib? Qurucenin adamları xaric. Bakıdan kim gəlib? Onlara özüm minnətdarlığımı bildirirəm, təşəkkür edirəm, qarşınızda baş əyirəm. Həqiqətən də siz insanlara dəyər verməyə bilirsiz. Elvin Kimoğlu həqiqətən də dəyər veriləsi oğuldu. Çünki o öz malını, pulunu xərclədi bu yolda. Ailəsini qurban verdi bu yolda. Atasının qarşısında baş əyirəm ki, belə bir oğul böyüttü və o oğul içəridə zindanda da olsa, işgəncələr altında da olsa, ona verilən işgəncələr hələ heç bir insana verilmir ba. Elvin sımmadı. Elvin əyilmədi onlara. Onlar elə bildilər ki, Elvini sındıracaqlar. Amma həqiqətən də minnətdaram o atanın qarsısında baş əyirəm ki Elvin kimi cəsarətli oğul tərbiyə eliyib və Elvinin dediyi sözlər, kəlməcə və kəlmə hələ də qulağımızdadır ki mən nə eləsələr də, mənim adımdan nə yazsalar da inanmıyam. Həmin videodur. Prosta həmin videonu YouTube kanalına yerləşdirə bilmirik Qırğınçlar kanalımızı şikayət eləməsinlər. Amma inşallah Elvin azad görəcəyik biz. İlham Əliyev hazırlaş, yaxında pazun gəlir. Elə bir paz gələcəy sənə. Çünki şəxsi İlham Əliyev xaindir, düşməndir. Məlum məsələdir. Qanı qanımızdan, canı canımızdan deyil. İlham Əliyev öz cəzasını alacaq. Necə ki alır Allah Taala qızlarını bir bədbaxt eləyib, mən heç kimin ailə həyatına qarışmıram. Biri narkoman, biri bədbaxt, o bir oğlu xəstə. Çünki İlham Əliyev zalımdır. İlham Əliyev nə tökür aşına, o da çıxır qarşına. Yəni bu həyat sənə dərs olmalıdır. Ayın 30-u elimin Saibin saat 10-da ağır cinayətlərin məhkəməsidir. Hamımız elvin olmalıyıq. Hamımız elvinə dəstək verməliyik. Videomuzun ola bilər. Ancaq ki bacarım bu videodan bir nəticə çıxarım. Müxalifət deyirləri isə ayrıca nəticə çıxarçımdır ki, həqiqətən də həm siyasi məhbusları Hamda Elvin Isaevin müdafiə eləməyin vaxtıdır. Siyasi məhbusları kateqoriya ayırmayın. Siyasi məhbusları partiyalara ayırmayın. Bu bütün xalqın siyasi məhbuslarıdır. Paylaşın ki, hamısı bilsin və hamısı izləsin. Minnətdaram hər kəsə.